Hüseyin qalın, tənha əbəfəs Gəldi başım üstə, zəhra əbərfəs İnşallah bir neçə dua edəyək, qazan verək, məclisimiz tamam olacaq. Allah sizləri hüsnəsəyik, Allah qazadarlarımızı ayı mərəcədə qəbul edəsin inşallah. Allah hər birimizə Kərbəla ziyarətini nəsib edəsin. Gedə bilməyənlərə Allah gələn inşallah əvvəlin ziyarətini nəsib edəsin inşallah. اللهم إني أسألك باسمك العظيم الأعظم الأعز الأجل الأكرم وبالحسين يا الله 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 يا رحمن يا رحيم يا مقلب القلوب Təbbit qulubən o anamin İlahi əllərimizin amin qaytarın Amin deyən dillərimizi lal edib öldürmə Bizi özündən başqasını möhtac eləmə İmam Zaman ağanın zuhurunu təcil elə Valideynlərimizin, qohum qonşularımızın günahlarını əff elə Dünyadan köçənlərimizə rəhmət, qalanlarımıza hidayət nəsib elə Əhl-i qəbristanın ruhunu şad elə, Şəhzadə İbrahim abanın məhzərində iç, İlahi bu məhzərin yerin göyün bəlasından hifz elə. Allahım bu cəmək Kərbəla ziyarətini nəsib elə. İmam Hüseynə xatir bu cəmin hər nə dərdi, hər nə müşkülü, hər nə çətinliyi var, hərəmin ürəyində bir dərdi var ki, kimsəyə deyə bilmir. İlahi o dərdlərdən sən acıqsan, sən xəbərdarsan. İmam Hüseynə xatir hamının dərdinə dəva elə. Xəstələrimizə, mərizlərimizə,